Salam hörmətli müəllimlər. Bu dərsimizdə öyrənmə tərzləri haqqında vizual, kinestetik, oxuyub yazaraq və s. ətraflı şəkildə danışacaq və differensial təlim nədir, differensial təlimin xüsusiyyətləri nədir, aydınlıq gətirəcəyik. İlk olaraq başlayırıq öyrənmə tərzləri. Bildiyiniz kimi hər kəs müxtəlif yollarla öyrənir. Hərənin özünə məxsus bir öyrənmə tərzi var ki, o öyrənmə tərzi ilə daha yaxşı öyrənə bilir. Və buna görə də öyrənmə tərzinin əsas 4 növü var. Bildiyiniz kimi vizual görərək öyrənmək, audial eşidərək, kinestetik toxunaraq və oxuyub yazaraq öyrənmə. Vizual adından da göründüyü kimi məlumatları görməyə üstünlük verir və təsəvvüründə vizuallaşdırır. Qrafik, diaqram, şəkil və xəritələrlə işləməyi xoşlayır. Yəni görərək əyani şəkildə daha dərindən mənimsəyə bilirlər bu tərzə sahib olan insanlar və onlarla işləyəndə də müxtəlif rənglərlə nələrsə işarə eləmək, şəkilli kartlardan istifadə etmək, qeydlərin şəklini çəkmək, rəngli yapışqanlardan, rəngli kağızlardan istifadə etmək daha uyğundur. Audial, yəni eşidərək öyrənənlər daha çox müzakirə şəklində öyrənməyi sevirlər, dinləsinlər, dinləyərək öyrənirlər və onlar ucadan oxuyaraq, oxuduqlarını danışaraq, yoldaşları ilə müzakirə edərək, səsli qeydlər apararaq öyrənirlər. Fikir versəniz, çox zaman şagirdlərdə rast gəlirik ki, ucadan oxuyur və sanki səssiz oxuyanda oxuduğunu anlamır və yaxud da oxuduğu yadında qalmır. Məhz bu demək ki, audial öyrənmə tərzinə sahib olan şəxslərdir. Kinestetik öyrənənlər isə daha çox toxunaraq öyrənirlər. Məsələn, toxunaraq öyrənəndə onlar nə isə qursunlar, konstruktordan, legolardan istifadə eləməyi çox sevirlər və onlar hərəkətli, kinestetik olduqları üçün hərəkətli öyrənməyi sevirlər. Onlar üçün məsələn laboratoriyada işləmək, rollu oyunlardan istifadə etmək daha uyğundur. Məsələn, müxtəlif hekayələr keçəndə daha çox səhnəciklər şəklində öyrənmək onlara daha uyğundur. Oxuyub yazaraq öyrənənlər isə adından da görünür ki, daha çox oxumaqla öyrənirlər, yazılı qeydlər apararaq öyrənirlər, fikirlərini ümumiləşdirirlər, mətn oxumağa maraq göstərirlər. Onlar üçün kitabxanaya getmək, öyrəndikləri ilə bağlı yazılı qeydlər götürmək, mətni sözləri ilə yenidən yazmaq, yəni öz sözləri ilə, oxuduğu mətnləri öz sözləri ilə ümumiləşdirib yazaraq daha yaxşı öyrənirlər kimlər oxuyub anlama tərzinə sahib olan şəxslər. Oxuyub anlama bizim deməli öyrənmə tərzləri haqqında mövzumuz bu qədər. Keçirik differensial təlimə. Differensial yanaşma, yəni fərdi yanaşma deməkdir. Differensial yanaşmada, yəni differensiallaşmada eyni sinif və təlim mühitində müxtəlif qrupa, məsələn, öyrənməsinə, intellektinə və yaxud da təlim nailiyyəti, qavramasına görə müxtəlif olan şagirdlərə biz fərqli metodlarla işləmək metodudur. Yəni, fərqli metodlarla işləyərək biz differensiallaşmanı təmin edə bilərik. Və biz bunu təbii ki, planlaşmamızda da mütləq nəzərə almalıyıq və planlaşdırmamızda da bu şablon planlaşdırma yox, məsələn, dəftərə qeyd eləyin falan yox. Biz dərsimizi necə quracaq, necə keçəcəyik, biz burada differensiallaşmanı nəzərə almalıyıq. Və differensiallaşmanı necə nəzərə alacaq? Şagirdlərin intellektini, öyrənmə tərzlərini nəzərə alaraq. Biz Gardinerin intellekt nəzəriyyəsində də keçsək ki, məsələn, uşaqlar var ki, naturalist uşaqlardır, uşaqlar var ki, bədən kinestetik intellektə sahibdir. Eyni ilə də dərsimizin əvvəlində də öyrənmə tərzlərindən danışdıq ki, audial öyrənənlər var, oxuyub yazaraq öyrənənlər var. Biz differensiallaşmanı təmin edərək onların oxuyub öyrənmə, daha doğrusu məqsədə çatmaq üçün bizim təlim nəticəmiz var. Biz axı məqsədə çatmalıyıq. Məqsədə çatmaq üçün biz differensiallaşmanı necə təmin edirik? Bu tərzləri nəzərə alaraq təmin etmiş oluruq. Və bunun üçün də heterogen qruplara üstünlük veririk. Bildiyiniz kimi, homogen və heterogen qrupların olduğunu demişdik. Homogen eyni xüsusiyyətə sahib olan şəxslər, şagirdlər. Heterogen isə müxtəlif intellekt tipinə, müxtəlif xüsusiyyətlərinə sahib olan şagirdlərin olduğu qrupdur. Və biz
heterogen qrupların olduğu mühitdə bunu tətbiq edirik. Eynilə də biz diferensiallaşmanı təmin etməklə daha düzgün təlim təşkil etmiş oluruq. Belə ki, bildiyiniz kimi sinifdə müxtəlif intellekt tipinə sahib olan şagirdlər var. Biz onlara eyni tapşırıq verməkdən təbii ki, öyrənməni təmin etməyəcəyik. Uşaqlar var ki, öyrənmə nailiyyəti yüksək olan şagirdlər var, öyrənmə nailiyyəti aşağı olan səviyyədə şagirdlər var. Biz hamısına eyni tapşırıq versək, diferensiallaşmanı təmin etmirik. Diferensiyanı biz o zaman təmin edirik. Diferensial təlim odur ki, yəni hərənin özünə uyğun tapşırıq veririk. Biz məsələn nailiyyəti yüksək olan şagirdə daha çətin tapşırıq veririk. Məsələn, öyrənmə çətinliyi olan, nailiyyəti aşağı olan şagirdə isə öz səviyyəsindən nisbətən çətin tapşırıq verərək təmin etmiş öyrənməni təmin edə bilərik. Və bunun üçün də biz diferensial təlimi reallaşdırmaq üçün də biz müxtəlif yanaşmalardan istifadə edirik. Bunun üçün müxtəlif xüsusiyyətləri var. Bildiyiniz kimi şagirdlərin marağını nəzərə alırıq, şagirdləri maraqlandıran sahə və mövzuları müəyyənləşdiririk, hazırlıq səviyyələrini bilməliyik, qeyd elədiyimiz kimi. Hazırlıq səviyyəsi yüksək olan şagird var, aşağı olan şagirdlər var. Şagirdlər nəyi öyrəniblər, nəyi öyrənməlidirlər, məlumatlı olmalıyıq. Öyrənmə tərzləri də qeyd elədiyimiz kimi hər şagirdin özünə məxsus öyrənmə tərzi var və biz bunu, bu xüsusiyyətləri nəzərə almalıyıq. Diferensial təlim tədrisin bir neçə komponentində öz əksini tapır. Buna ətraflı şəkildə baxaq. Məzmunla bağlı, yəni şagirdə ötürülən informasiya. Biz hər hansı bir informasiyanı ötürən zaman məzmunun biz necə tətbiq edirik? Hər bir məzmun biz alt standarta uyğun olaraq seçirdik. Məzmunu alt standarta uyğun seçdik və biz məqsədimizə çatmaq üçün müxtəlif məzmunu reallaşdıran zamanda müxtəlif üsullardan istifadə etməliyik. Yəni biz bu məzmunu reallaşdıran zaman Bloom taksonomiyasının mərhələlərinə uyğun tətbiq etməliyik. Burada xatırlamaq, anlamaq, Bloom taksonomiyasının mərhələləri təhlil etmək, dəyərləndirmək, yəni asandan çətinə doğru. Yəni biz tapşırıqların çətinlik dərəcəsini Bloom taksonomiyasına uyğun hazırlamalıyıq. Yəni məsələn qeyd elədik ki, öyrənmə səviyyəsi aşağı olan şagirdlərə məsələn xatırlamaqla bağlı hər hansı bir tapşırıq veririksə, öyrənmə nailiyyəti daha yuxarı olan şagirdə məsələn təhlil etməklə bağlı tapşırıq veririk. Və bununla da nə edirik? Diferensiallaşmanı təmin etmiş oluruq. Proses, yəni dərsin şagirdlər üçün düzgün qurulması. Biz dərsimizi də şagirdlər üçün qurarkən özünə məxsus, hər bir şagirdin özünə məxsus intellektlərini, öyrənmə tərzlərini nəzərə alırıq. Məsələn, şagird var ki, məsələn, qruplarla işləməyi sevir, şagird var ki, fərdi şəkildə işləməyi sevir. Eyni zamanda da öyrənmə tərzlərini dedik ki, nəzərə almalıyıq. Vizual öyrənənlər var, məsələn, audial öyrənənlər var. Məsələn, biz eşidərək öyrənənlərə məsələn mövzunu səsli şəkildə qoya bilərik. Məsələn, YouTube-da hər bir dərsə uyğun videolar var. Bu cür onları təmin edə bilərik. Öyrənməsini bu cür qarşılaya bilərik. Və yaxud da vizual öyrənənlərə şəkillərdən əyanilik üzərində təşkil etməliyik və biz bu zaman prosesi düzgün qura bilərik. Daha doğrusu düzgün qurmalıyıq. Nəticədə isə şagirdlərin əldə etdikləri bilik, bacarıqlar öz əksini tapır. Yəni biz məzmunu düzgün şəkildə çatdırdıq, sonra prosesi təşkil etdik, öyrənmə tərzlərini nəzərə alaraq biz nəticədə də bunu nəzərə almalıyıq. Yəni əsas məsələ nədir? Əsas məsələ şagirdin öyrənməsi, düzdür. Necə öyrənirlər, öyrənsinlər. Təbii ki, öz maraqlarına uyğun, istəklərinə uyğun öyrənsinlər. Bizə lazım olan onların öyrənməkdir, deyilmi? Və təqdimat zamanında, sonda öyrəndiklərini bizə təqdim edən zamanda onların istəklərinə uyğun olaraq biz onların istəklərinə uyğun olaraq
təqdim etmələrinə şərait yaratmalıyıq. İstər bu esse, layihələr, hesabatlar, yəni müxtəlif üsullardan onlar təqdim edə bilərlər. Mən xəttləri biraz yaxşı çəkmirəm, üzr sayın. Biraz tələsik tez-tez danışıram ki, vaxtınız çox getməsin. Deməli, əziz müəllimlər, məzmundan, prosesdən, nəticədən danışdıq. Məsələn, deyək ki, adi bir nümunə üzərində baxaq. Məsələn, deyək ki, hər hansı bir dövlətin mədəniyyəti haqqında danışmaq istəyirik. Daha doğrusu, şagirdlər öyrənməlidirlər. Məsələn, deyək ki, Azərbaycan mədəniyyəti. Məsələn, deyək ki, qədim dövr Azərbaycan abidələridir, məsələn, mövzumuz. Məsələn, yazıb, oxuyub öyrənənlər bunu essedən təqdim edə bilərlər. Məsələn, vizual öyrənənlər qədim abidələrə uyğun şəkillərdən, məsələn, slaydlar hazırlaya bilərlər. Eşidərək öyrənənlər bunun üçün məruzə edə bilərlər. Yəni, biz burada əsas məsələ nə oldu? Uşaqların öyrənmə tərzlərini nəzərə almaq. Qiymətləndirmə isə bildiyiniz kimi formativ və summativ qiymətləndirmə nəticələrinə uyğun olaraq sinifə biz ümumi rəy bildirmək əvəzinə ayrı-ayrılıqda biz əks əlaqə qurmalıyıq və ayrı-ayrılıqda konstruktiv rəy verməliyik. Yəni, konstruktiv rəy biz onları irəliyə aparan, biz daha doğrusu onları inkişafa aparan, irəliyə aparan müsbət, konstruktiv rəy verməliyik. Deməli, müəllimlər, çox zaman bilirsiniz ki, necə olur? Çox zaman ümumi rəy verilir, amma bu tamamilə yanlışdır. Çünki ümumi rəy vermək, sonra müqayisə etmək qətiyyən yanlışdır, qətiyyən olmaz. Rəqabət mühiti yaratmaq. Məsələn, dərsdə ola bilər ki, şagirdlər deyər ki, ay müəllim, filan kəsə asan tapşırıq verirsən, mənə çətin tapşırıq verirsən. Ola bilər də, düzdürmü? Amma biz elə bir mühit formalaşdırmalıyıq ki, sinifdə rəqabət olmasın və şagird də bunu normal qəbul etsin ki, bu normaldır. Tapşırıqlar müxtəlif ola bilər. Biz artıq bunu əvvəldən şagirdlərdə formalaşdıranda, şagirdlər də bunun normal olduğunu bilirlər. Və biz bildirdik ki, ümumi rəy vermək olmaz. Ayrı-ayrılıqda biz rəy bildirməliyik. Məsələn, olur ki, şagird oxuyan şagird olur, gəlir 10-cu sinifdə imtahan verir, toplayır 500 bal, 550 bal. Gedir imtahanda toplayır 650 bal. Amma şagird var ki, oxumur, gəlir 10-cu sinifdən başlayır hazırlığa, 10-cu sinifdə sınaq imtahanı verir, görür ki, nəticəsi oldu 150 bal. Gedir imtahanda toplayır 450 bal. Biz ümumi nəticəyə, ümumi rəy vermiş olsaq, deyəcək, filan kəs 650 bal yığdı, bu 450 bal yığdı. Doğrudurmu bu? Qətiyyən yanlışdır bu, qətiyyən doğru deyil. Yəni, biz ayrı-ayrılıqda baxsaq, görəcək ki, bu 550 bal yığmışdı, getdi imtahanda 100 bal artırdı, oldu 650 bal. Amma bu yığmışdı 10-cu sinifdə 150 bal, getdi 450 bal yığdı. Yəni 300 bal artırmış oldu. Yəni ayrı-ayrılıqda baxanda bu 450 bal yığan daha inkişaf edibdi bu müddət ərzində, düzdürmü? Ona görə də biz şagirdləri bir-birlə müqayisə etməməliyik. Onların əvvəlki olduğu yerdən sonda hədəfə çatdığı, inkişaf etdiyi mərhələni biz özünü özü ilə müqayisə etməliyik. Yəni əvvəlki olduğu halı və sonraki inkişaf edəndən sonraki nəticəsi ilə müqayisə etməliyik. Yəni, təbii ki, biz onları bir-birlə müqayisə etdikdə rəqabətə yol verəcəyik və şagirdlərdə də emosional cəhətdən onları biz zədələmiş olacaq. Bu hissələrə toxunmuşuq, ona görə yenidən bu hissələrə qayıtmıram, kitabınızda da baxarsınız. Diferensial təlimin bir sıra üstün cəhətləri var təbii ki, və bütün tədqiqatlar göstərir ki, diferensial təlimdə həm yüksək qabiliyyətli şagirdlər, həm də eyni zamanda öyrənmə çətinliyi olan şagirdlər, əlilliyi olan şagirdlər hamısı nəzərə alındığı üçün effektiv təlimdir. Şagirdlərə materialı necə öyrənə biləcəklərinə dair daha çox seçim verildikdə onlar öyrənmələri daha dərindən baş verir, onlar daha məsuliyyətli olurlar. Və təbii ki, müəllimlər də öyrənmə prosesində şagirdlərin təlim ehtiyaclarını nəzərə aldıqları üçün nizam-intizam problemi müşahidə edilmir. Nizam-intizam problemi
olmur. Niyə olmur? Yəni olduqda da az olur. Çünki biz burada şagirdlərin öyrənmə tərzlərini nəzərə aldığımıza görə təlim, öyrənmə fəaliyyəti maraqlı olur. Ona görə də onlarda nizam-intizam problemləri müşahidə olunmur. Üstünlükləri bu qədər. Diferensiallaşma və scaffolding nədir? Biz scaffoldingdə Vygotsky'də yaxın inkişaf zonasında danışmışdıq. Bildiyiniz kimi, bəs bu diferensiallaşma və scaffolding nədir? Onlar bir-birindən fərqi nədir? Bilirsiniz ki, müəllimlər, biz danışmışdıq ki, scaffolding şagirdin özündən daha təcrübəli birindən öyrənməsidir. Daha doğrusu, onun fasilitatorluğu ilə öyrənməsidir. Bu, müəllim də ola bilər, xala da ola bilər, bibi də sinif yoldaşı da ola bilər, fərq etməz. Özündən daha təcrübəli birinin istiqaməti ilə öyrənməsidir scaffolding. Yəni, burada bir dəstək alır. Scaffoldingdə aldığı o dəstək, o strategiya, o öyrənmə zamanı aldığı o strategiya scaffoldingdir. Məsələn, bunu lor dildə desək, məsələn, şagird oxumağı öyrənir. Burada, məsələn, özündən daha təcrübəli birinin vasitəsilə öncə hərfləri öyrənir, hissə-hissə, sonra hecaları öyrənir. Öyrənmə zamanı bütün bu ona o strategiyalar, o istiqamət vermək, hamısı scaffoldingdir. Yəni, təcrübəli birinin fasilitasiyası ilə səmərəli öyrənməni təmin edir. Bu scaffoldingdir. Amma bu zaman öyrənmə tərzləri də nəzərə alınarsa, bu olur artıq diferensiallaşma. Həmin öyrənən zaman öyrənmə tərzlərini, öyrənmə intellektlərini nəzərə aldıqda bu olur diferensiallaşma. Yəni, diferensiallaşma fasilitasiyasız da ola bilər və diferensiallaşma scaffoldingin içərisində olur. Bir də təkrar edirəm, diferensial yanaşma scaffoldingin içərisində yer alan bir prosesdir. Bu qədər, hörmətli müəllimlər. Sualınız olarsa, aşağıda rəy bölməsində yaza bilərsiniz və kanala abunə olmanızı xahiş edirik. Sağ olun. Növbəti dərsdə görüşərik.